Millimizin üzvü Mahir Emreli Nürnberg'in heyetinde 4. goluna imza atıp. Təcrübəli forward Almanya'nın 2. Bundesligasında Hamburg'a karşı maçta fərqlənib. 11. turun görüşünde 63. dəqiqədə rəqibin qapısına yol tapan Emreli Nürnberg'i məğlubiyyətdən xilas edib. Oyun 1-1 hesablı bərabərliklə yekunlaşıb. Qeyd edək ki, 2. Bundesligada ümumilikdə 7. qarşılaşmada iştirak edən Mahir daha əvvəl Greuther Fürth və Regensburg'la görüşlərdə fərqlənib. Bundan başqa, o Almanya Kubokunun 16-1 finalında Hoffenheim'la maçda gol vurub. Xatırladaq ki, bu yay azad agent kimi Nürnberg'ə qoşulan Mahir Emreli daha əvvəl ölkəmizin Qarabağ, eləcə də Polşanın Legia, Xorvatiyanın Dinamo Zagreb və Türkiyənin Konya Spor klublarında top qovub. 27 yaşlı futbolçunun hazırki komandası ilə müqaviləsi 2025-ci ilə qədərdir.